Azərbaycanda koronavirusa 4124 yeni yoluxma faktı qeydə alınıb, 4205 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə 38 nəfər COVID-19-undan vəfat edib. Aktiv xəstə sayı 62308 nəfərə çatıb. Ölkədə son sutka ərzində 17426. Hazırçı dövrədək isə 2016003 test aparılıb. Ümumi ölənlərin sayı 2088 nəfərdir. Ümumi yoluxanların sayı 191460 nəfər, ümumi sağalanların sayı 127064 nəfərdir.